Goranboyda rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Olimpiya İdman kompleksində Zəfər gününə həsr olunmuş Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev Qələbənin Zəfəri Memarı adlı konferans keçirildi. Konferansda rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev, rayonun hüquq-mühafizə orqanlarının və xidmət sahələrinin rəhbərləri, şəhid ailələri, qazilər, ziyalılar və rayon ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Respublikasının ümumilli lideri Heydər Əliyevin və Respublikamızın ərazi bütövlüyündə canlarından keçmiş bütün şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edirik. Prezident Cənab İlham Əliyevin dövlət suverenliyimizin və ərazi bütövlüyümüzün təmin olunması yolunda misilsiz xidmətlərinə həsr olunmuş videoçarx izlənildi. Rayon rəhbəri ətraflı çıxış edərək bu tarixi zəfərin Ulu Öndər Heydər Əliyevin siyasətinin davamı, Prezident Cənab İlham Əliyevin qətiyyətli liderliyinin və xalq ordu birliyinin nəticəsi olduğunu qeyd etdi. Zəfər bayrağı münasibətilə səbr qəlbdən təbrik edirəm. Hər birinizə böyük uğurlar, böyük fəaliyyətlər arzulayıram. Çıxış edən natiqlər Azərbaycan ordusunun Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi altında qazandığı bu möhtəşəm qələbənin təkcə hərbi gücün deyil, həm də xalqın iradəsinin, vətən sevgisinin və milli həmrəyliyin təntənəsi olduğunu bildirdilər. Bizim ailə olaraq kədərli olduğumuz qədər də bizim üçün qürurlu və fəxrlidir. Biz Ulu Öndərimiz Heydər Əliyevin yeritdiyi siyasət nəticəsində 30 ildən sonra öz arzuları, yarım qalmış arzularını Qəbəs Qarabağ torpaqlarına dəfn edərək, son qoyan şəhidlərimizə, qazilərimizə, veteranlarımıza minnətdarıq. Ona görə ki, istər ön cəbhədə, istər arxa cəbhədə dövlətimiz üçün əlindən gələni əsirgəməyən, noyabr payızını bizim üçün bahar tərabətli, xarı bülbül ətirli, tarixə çevirən hər bir kəsə minnətdarıq. Varlığına alışdığımız birinin yoxluğunu qəbul etmək çox çətindir. Amma vətən sağ olsun. Zəfər günümüz, bayraq günümüz mübarək. Biz xoşbəxtlik, ona görə ki, mən hər zaman qeyd edirəm ki, nə yaxşı ki, biz Goranboy şəhid ailələri sırasındayıq. Bəli, biz Zəfər günü üçün yaşayan bir xalq olmuşuq. Tarix boyu bizim başımız bəlalar çəksə də, ancaq biz sonunda qalib olmuşuq. Və bunun üçün bizim dahi sərkərdələrimiz olur. Bəli, bu dahi sərkərdələrin ən böyük isə, ən şanslı isə Cənab İlham Əliyevdir. Cənab İlham Əliyev o sərkərdələrdəndir ki, müharibəni başlayır və sona uğurla başa çatdırır. Biz 2020-ci ildə Cənab Prezidentimiz, Ali Baş Komandanımızın əmriyle mənim oğlumda orduya qoşuldu, getdilər 30 illik müharibədə. Çox qanlı işgal olmuşdu, oğulları azad elədilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlıq versin. Mən bir daha sizə öz təşəkkür və minnətlərimi bildirirəm ki, belə tədbirlər keçir. Allah hamınıza kömək olsun. Çox sağ olun. Hər birinizə təşəkkür edirəm. Goranboylar mərd salamatdır. Allah indən belə ölkəmizə müharibə qismət eləməsin. Hər zaman artıq indən belə suveren ölkənin azad, müstəqil vətəndaşları olaraq çox sağ olun, diqqətinizə görə.